zamanlar, son illər ən geniş yayılan xəstəliklərdən biri nevrozdur. Nevroz ümumiyyətlə nə deməkdir? Nevroz sinir sisteminin pozuntusu deməkdir. Problemlərin gərgin fiziki, iş rejiminin gərgin formasından yaranan bir xəstəlikdir və müxtəlif faktorlardan təsiri nəticəsində düşən bu haldır. Nevroz xəstəliyi ümumiyyətlə ən əsas səbəblərdən biri genetik formada olan bir haldır və bu da insanları psixotravmatik hallara gətirib çıxardır.